hükümetinin Uyghur diyarıdaki ırkı kırgıncılığının en çoğun ziyankeşlikiye uçuravatkalla işçi de Uyghur sabiylerinin mu zor sanını teşkil kılıdığanlığı CNN televiziyasının Türkiye'deki yetim çoğumulu vatkan Uyghur ösmürlerini ziyaret kılışı bilen tekimi zor kişilerinin dikkatini kuzgıdı. Muhbirlar ziyaret kılgan Uyghur ösmürleri her hıl yaşta bolsa mı, ama onlarının kısmetleri asasen okşaş. Hemisinin ata-anıları her hıl sebeple bilen Xitay hükümetinin lagir sistemisiga kamılıp kalgan, hem de pasportları musadır kılınıp, hiç nege baralmaz kılıp koyulgan. Bazılarının ata-anıları eğir kamakı hüküm kılıngan bolsa, yani bazılarının ata-anılarının ölük törükimi namelim halde durmak diken. Әні шу yosunda ата-аныларының кичікілі етім қылышқа мәжбурланған, әмді ұрық тұқалар білен болған барлық алақысы кесіп ташланған бұл балаларының бәзілері, әтті ата-анысының симасының мұ әсілі әлмәс болып қалған. Әні шу қылдеке балаларының бірі 16 яшлық әсен болып, ата-анымны көрмегелі 5 жыл болды. Әгер олар білен үшіршіп қалсам, тони алмасылға мүмкен деген. Xəbərdə etilişçə, İstanbul'ki oku Uyğur məktibdə oku atqan Uyğur səbiyyələrinin əmmisılı digüdək, Muşıqıl qismətini başdan keçirib atqan bulub, yəni bəzilə Allah qaçan ata-anısını bütünləy əsləyənməz bulub qalqan. Məktəb məsuli Həbibullah Küsəniyə bəndi bu axtı müxbirlığa əhval tunuşdurub, əni şundaq bulğaçqa biz bu məktəbdə balılarını Uyğurluq kimliki boyunca tərbiyyələşkə küş çıxırıb atımız digən. Halbuki Xitay hükümeti hazırgıça Uyghurlarının yetkili şahları eşkandaq çekilmege uçurganı yok deyip kilavatkan bulup, İstanbul'daki bu Uyghur yetimlerinin kısmeti Xitay hükümetinin ızçil yalgan söz davatkanlıkını yeni bir kıdım aşkarıldı. Angliya BBC xəbərlər torunun Xitayda turuşluq müxbiri John Stewart təhdidə uçurğan və həyati bir xətərlikini gözləb Xitaydan ayrılışqa məcbur bolğan. Xitaydakı çətəllik müxbirlər klubu onun təhdidə uçurışığa Uyğurlar haqqında işləyən xəbərləri səbəb bolğanlığını bildirgən. Xəbərlərdə Xitay dairələri onundan Uyğur məsələsi və koronavirusqa dair məsələləri xəbər qılğanlıq üçün öç alğanda qılıdı deyilgən. John Stewart BBC-nin 9 yıldan beri Xitayda xizmet qılıbatqan muxbir bolup, o köp qıtım mukabatqa erişken. O yaqında Xitay hükümetinin Uyğurlarni məcburi əmgekke selavatqanlıqı haqida bir təfsili xəbər işləp tarqıtıp zor qolğul qozğan. Ayni çağda Xitay hükümeti BBC-ni qattıq tanqid qılıp, onu saxta xəbər işildi dep ayıplagan. Şunun bilen oxşaş vaqtda John Stewart-qa qaratılğan təhdidlər küçəyib ketgan. BBC xəbərlər toru Twitter-dəki ifadəsində Xitayda turuşluq John Stewart 23 mart günü özü və ailəsidəkilərinin bexəterliyini nəzərdə tutub Xitaydan ayrılğanlığı və hazır Tayvanə orunlaşğanlığını jəkarlığan. BBC yana John'un xəbərləri Xitay dairələri dünyanın bilişini xalamaydığan həqiqətləri aşkarıldı degan. Amerika Taşqı İşlər Ministri Antony Blinken Xitayni Hong Kongun avtonomiyasını eğir dərəcədə buzdı və kişilik hüququnu eğir dəpsəndi qıldı deyib ayıpladı. Həm də Hong Kongun MD Amerika qanununda alahidə oranına ega məsliqini bayan qıldı. Blinken hər yili özlərinin Hong Kong siyasət qanununa əsasən parlamentqa sunğan dokulatı toğrusunda yazma bayanatı elan qıldı. Blinken bayanatında Hong Kong'un avtonomiyeli kurulmasının yerlikning munosabatli qonunlari bo'yicha bo'lishi kerakligini, Beijingning buni amaldan qoldirganligini, Xitoyning bu rayondagi kishilik huquq tartibsizligiga mas'ul ekanligini o'tir qo'ydi. Amerikanı öz içə alğan 14 dövlət Dünya Səhiyyə Təşkilatı mütəxəssislərinin yeni tipdəki koronavirus heyvanlardan gəlib çıxan deyilən dokladığa inkas qaytırıb, dokladın bək keçikib elan qılınğanlığı və əsl sanlıq məlumatğa erişə bilməyənliyini bildirdi. Amerika, Avstraliya, İngiliya, Kanada, Çıx, Daniya, İstoniya, İsrailiya, Yaponiya, Latviya, Litva, Norvegiya, Koreya və Sloveniya hökumətləri Dünya Səhiyyə Təşkilatının ən yeni dokladığa qarata birləşmə yazma bayanat elan qıldı. Bayanatda Dünya Səhiyyə Təşkilatı mütəxəssislərinin COVID-19-un kiliş mənbəsidki xizmətinin mühimliqini təkidləndi. Şunun bilə bir vaqtda virusun kiliş mənbəsi toğırsidki ən yeni dokladqa münasibətlik suallarının barlıqı görsildi. Amerika hükümeti uzanılmayan Xitay hükümetinin virusun kiliş mənbəsini tədqiq qilishqa yetərlik işik aşmağanlıqını tənqid qılıb gəldi. Egilənəcə, Avstraliya Amerika bilən birlikdə baş qurulğan bomba işləb çıxırışını başlaydıqan.
Австралия дөйләт мұдапия министері Петер Доттон 900 беріштен ихтималы болған әхвалда Австралияның тезліктен нұрғын башқарылған бомбыға ихтияжақ болыдығанлықыны вә оларының импортыға ішенш қылалмайдығанлықыны тәкітләп, әгер Қытай Тайвәннің контрол қылышына қарар қылса, бұқыл әхвалының мүмкін болыдығанлықыны вә 100 беріші мүмкінліқыны тәкітілді. Баш министр Скотт Моррисон Америка белән башкарылган бомба эшләп чыгарылганлыгын һәм дәсләптә бу төргә $761 миллион мәбләг салынганлыгын әйлән кылды.